Ta qədim zamanlardan bəri doğma diyarımızda digər sənət növlərində olduğu kimi papaqçılıqda da gözəl sənətkarlar yetişib. Bu sənət əsasən nəsildən nəslə ötürülməklə qorunub saxlanılıb, qədim el sənətini hazırda yaşadanlar da az deyil. Elə əməkdaşımız Muxtar Rzazadə papaqçı İsmail Babayev ilə həmsöhbət olub, maraqlı reportajı biz birlikdə izləyək. Müsahibimiz sadəcə çörək pulu qazanmır. Əslində, xalqımıza məxsus papaqçılığın qorunub gələcək nəsillərə çatdırılması kimi vacib işlə məşğul olur. Naxçıvan şəhərinin Xətai küçəsində 27 ildir papaqçılıqla məşğul olan İsmail Babayevin sexindəyik. Usta milli geyim atributlarından olan bu sənəti sevir, onu incə sənətin bir qolu kimi inkişaf etdirir. İsmail Babayev Naxçıvanda bu sənəti yaşadan, bu ənənəni davam etdirən yeganə insandır desək, heç də yanılmarıq. Deyir ki, mən bu sənətə başlayanda şəhərdə 6 nəfər papaq tikirdi, indi isə təkcə mən qalmışam. Ailə ənənəsini yaşadan usta qeyd edir ki, papaqçılıq bizdə ata-babadan qalma sənətdir. 1988-ci ildən bu işlə məşğulam. 1927-28-ci ildən bu sənət bizim evdə işləyir. Yəni, mənim atam da gözünü açıbdır, bu sənətlə böyüyübdür. Sonra bizim evdəki uşaqların hamısı açıbdır, bu sənətlə böyüyübdür. Yəni sənəti evdə, yəni istər-istəməz öyrənə-öyrənə istəmədim belə öyrənəsən. Evdə bu Naxçıvanda nə qədər ki papaqçı olubsa, yəni onun uşağı o evdə o sənəti bilir. İsmail usta deyir ki, papaqçı olmaq üçün bu sənətin sirlərinə dərindən yiyələnmək, bu sənəti sözün həqiqi mənasında sevmək lazımdır. Bugün papaq üçün əsasən yaşlı kişilər müraciət edirlər. Cavanlarsa buna maraq göstərmir. Əvvəllər mənim yadıma gəlir ki, hər bir sənətkarın yanında bir 3-4 dənə şəhərdə olardı. İş o qədər çox olardı ki, işi çatdırmaq olmurdu. İndi baxırsan şəhərdə düzdür, zamanın hamısının başı açıqdır. Varsa bir 30 il, 40 il bundan qabaq, uşaqdan böyüyə kimin hamının başında papaq olardı. Yəni o işi də çatdırmaq olmurdu. Bir də ki, gərək gənclər də bu sənətə maraq göstərə. Onda həm bu sənəti yaşadıb gələcək nəsillər ötürə, həm də yaxşı qazanc əldə edərlər. Elə qazanc demişkən, ustanın tikdiyi papaqların qiyməti 25-150 manat arasında dəyişir. Hətta ondan bahalı papaqlar da var. Papaqçılığın bir sənət kimi qorunub saxlanılmasında mühüm məsələ onlara ehtiyacın olub-olmamasıdır. Papaqçı deyir ki, indi sifarişləri ən çox hərbiçilər və yerli aktyorlardan alır. Maraqlısı odur ki, papağın sağlamlığa da böyük müsbət təsiri var. Papaq qoyan kişilərdə baş ağrılarına, qan təzyiqinə çox az rast gəlinir. Onu da qeyd edək ki, İsmail usta bu qədim el sənətini yaşatdığına görə diqqətdən kənarda qalmır. Ötən il onun Naxçıvan Muxtar Respublikasına xidmətlərə görə nişanı ilə təltif edilməsi də buna variz nümunədir. Əl işlərimizi Bakıya aparırlar, gözəl İrana dəvət edirlər, Avropa ölkələrinə aparırlar. Yəni, bunların hamısının bizə maddi cəhətdən xeyri vardır. Yəni, bu qayğılar olmasa, əlavə burada işlər verilməsə, biz bunları saxlaya bilmərik. Bu, deyim ki, bu dəqiqə sənətin qalmasının əsas səbəbkərdə, yəni, dövlət tərəfindən qayğıdır. O bildirir ki, dövlətin ona verdiyi qiymət bu sənətin əhəmiyyətindən xəbər verir. Axı, bu təkcə sənət deyil, papaqçılıq həm də milli dəyərlərimiz sırasında özünə məxsus yer alır. Muxtar Rzazadə, Lalə Hüseynova, Nifti İbrahimov, xəbərlər.